Salam əleyküm dostlar, axşamınız xeyir. Əsəblə danışanda, söyüşlə danışanda deyirlər ki, görəsən bu niyə belə danışır? O elə bilsin havalanıb. Havalanmamışam. Və bu dövlətin ayırdığı 190 manat üçün mən də müraciət elədim. Heç bir yerdə işləməyə adıma 4 dənə iş yeri çıxıb. Amma heç bir şirkəti tanımıram. 4 dənə şirkətdə adım gedir. Bu saxta iş görənləri, bu saxta iş yerləri açanları bizi ora işsiz hamınız yoxluyun Aduzu. Elektron portalda yoxluyun, Aduza görün nə qədər iş yeri çıxacaq. Bu qeyrətsizlər açan gətirdilər arvad uşaqların bizə verdilər maaş əvəzinə. Biz də gedək onun idarəsində işləyək. Tanımaya 5 dənə idarədə mənim adım gedirik. Birində xitam verilib, dördündə hələ də adım gedir. İllik gəlirim də, aylıq gəlirim 1000 neçə öz maddi. İllik gəlirim 14000 neçə özə çatıb. Bunun arvad uşağı ilə mən yaxından tanış olum. Mən axı tanımıram o şirkəti.